Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Bu günlərdə gənc qızı özündən asılı vəziyyətə salaraq onu cinsi istismara məruz qoyan 54 yaşlı Səryan sakininin məhkəməsi başa çatıb. İşə Bakı şəhər Nəsimi rayon məhkəməsində baxılıb. Pravda az publika aza istinadən xəbər verir ki, 1969-cu il təvəllüdlü Rövşən Məmmədov cinayət məcəlləsinin 151-ci maddəsi ilə təqsirli bilinib. Belə ki, Rövşən Bakı şəhər Nəsimi rayonu ərazisində avtomobilini sığortalaşdırarkən orada çalışan gənc qız Samaya ilə tanış olub. Bundan sonra onların arasında münasibət yaranıb və görüşməyə başlayıblar. Növbəti görüşlərin birində Rövşən qızın intim görüntülərini lentə alıb və daha sonra bu görüntülərlə onu şantaj edərək təkrar görüşlərə məcbur edib. Qeyd edək ki, Səmayənin Rövşənlə münasibəti pozulmasından sonra o qızın görüntülərini ailəsinə və digər yaxınlarına göndərib. Səmayənin atası bundan xəbər tutanda ürəyi partlayaraq ölüb. Xatırladaq ki, Nəsimi rayon məhkəməsində Səmayə Rövşənə ağır cəza verilməsini xahiş edib. Məhkəmənin hökmü ilə Rövşən Məmmədov 2 il 6 ay müddətinə azadlıqdan məhrum etmə cəzasına məhkum edilib və o cəza çəkmə müəssisəsinə göndərilib.